evin yıxılsın, ay filan kəs. Deyimi Azərbaycan dilində mövcud olmasaydı belə, Bakı sakinləri bu ifadəni yenidən icad edərdilər. Müstəqillik qazanandan sonra Sovet leksikonunun tikinti kəlməsi öz yerini qətiyyətlə söküntü ifadəsinə verir. Son illər evi yıxılan Bakı sakinlərinin ağız deyənini şəhər rəhbərliyinin qulaqları eşitmir. Qədim binaları ağardan daş mişarlarının səsi şikayətçilərin səsini batırır. Bakının Pompey mənzərələrini lentə alarkən rastımıza köhnə dostumuz da çıxır. Professor ləqəbli Blokker. Ali Hacıbala şəhər salma mədəniyyətinin nəvazişli caynaqları onun blokuna da sığal çəkinmiş. Dərdi böyükdür professorun. Salam. Like. Mən Blokkerəm. Daha doğrusu idim. Hacıbala.com portalı məni serverdən çıxartdı. Blogumu da yenə yeksan elədi. Hashtag. Arxivimi, dostlarımız adımı hamısını blok elədilər. İndi də qalmışam spam içində. Mənə dillə get hara istəyirsən report elə. Bizim admindən belə göstəriş gəlib. Əvvəl professor idim, indi heç kim. Blokum yoxsa nickname zad nəyimə lazımdır? Mənə yazığı gəlirsə bu düyməni basın. Like.